Salam mühterem dostlar. Mən bütün hayatımı gündelikler şeklinde kalem aldım. Aslında bu danıştıklarım da öz-özümle söhbətimdir. Məsələn, bu arazın sahilində tək başına gəzişən adam nə edir? Ya zümzümə edər, ya da xəyalında kiminləsə danışar, nə isə ölçər, biçər, dərdini çalxalayar. Bizim evdən arazın sahilinə qədər maşınla 15 dəqiqəlik yoldur. Ta uşaqlığımdan bəri gah dostlarımla, gah da tək başına bu sahillərdə gəzib dolandım. Demək olar ki, qələmə aldığım fikirlərin böyük əksəriyyətini bu sahildə gəzişirkən ağlıma gələn fikirlər oldu. Hazırda 62 yaşındayım. Bu yaxınlarda özümə belə bir sual verdim. Ey taxta yonan usta marif, budur. Həsrətində olduğun o qocalıq gəlib qapını kəsdi. Bu qədər yaşadın, de görək. Bu ömrü necə yaşadın, bu həyatın necə gəlib keçdi, nə öyrəndin bu həyatdan, nə anladın? Həqiqətən, 62 il kiçik bir ömür deyil. Əgər keçmiş tarixlərə baxsaq, dünyanın gedişatının dəyişmiş, böyük fütuhatlar eləmiş insanların böyük əksəriyyəti heç mənim qədər yaşamamışlar. Mən öz-özümdən soruşdum ki, sən nə anladın bu həyatdan? Və fikirləşdim, həm də həmin fikirlərimi qələmə aldım. Anladım ki, bizim bu ömrümüz bir sərmayədir. Bu yaşadığımız həyat isə həmin ömrün hesabına alınıb satılan şeylərin bazarıdır. Ömrünü nəyə dəyişmək sənə qalmışdır. Sənin zamanın sənin hər şeyindir. Yəni, bizim zamandan başqa heç bir şeyimiz yoxdur. Nə anladım? Anladım ki, bizim arzularımız qəlbimizdə boş-boşuna boy atmır. Xüsusən o gənc yaşlarımızda ki, qəlbimizdə arzular oyanır. Ha, mən filan işi görəm, filan sənətin sahibi olan. Həmin o arzular ki, qəlbimizdə oyanır. Onlar bizim mahiyyətcən malik olduğumuz qabiliyyətlərin xəbərçisidir. Yəni, bizim içimizdə əgər bir arzu oyanırsa, deməli, bizim həmin arzunu həyata keçirmək üçün bir qabiliyyətimiz var. Adamların çoxsu qəza qədər deyir. Amma əgər sən könlündə bir ağac əkib, onu becərmədinsə, hansı bəhrəni gözləyirsən? Mən yaşadığım bu həyatda gördüm ki, həyatda daim xatırlanan insanlar hər zaman böyük düşünən, böyük-böyük xəyalların, arzuların ardınca gedən insanlar oldu. Onlar ta gəncliklərindən arzuladılar ki, mən bu işi görüm və gördülər. Nə anladım mən bu həyatdan? Anladım ki, insan təmin olunduqca onu sevindirəcək şeylər azalır. Bunu necə anladım? Günlərin birində dostlarımla bir restoranda oturub, yeyib, içib, evə dönürük. Belə vaxtlarda adətən bir dükana girib uşaqları sevindirəcək bir şey alar. Məsələn, meyvə, şirniyyat, dondurma falan belə bir şey. Amma həmin günlər Novruz bayramı ərəfəsi idi. Evdə meyvə də, şirniyyat da var idi. Bəs mən nə alaydım ki, uşaqlar sevinəydilər? Nəysə fərqli bir şey olmalı. Hər gün aldığım şeyi, həm də evdə olan şeyi niyə alım ki mən? Elə bu düşüncələrin içində idim ki, bir fikir keçdi beynimdən. İnsan nimətlərlə təmin olunduqca onu sevindirəcək şeylər azalır. O vaxt mən anladım ki, sərvətin çox olduğu evlərdə səadət yoxa çıxır. Burada mən başa düşdüm ki, maddi nimətlərlə hər tərəfli təmin olunmaq elə bir təmin olunmazlıq yarada bilər ki, onun boşluğunu heç nə doldura bilməz, heç. Hər şeylə təmin olunmuş insanı nə sevindirə bilər? Gərək bir şeyin həsrətində olasan ki, onu ələ gətirdikdə sevinəsən. Amma bizə elə gəlir ki, hər şeyimiz olsa, biz daha xoşbəxt olarıq. Ağıllı adam odur ki, bu həyatın sonlu olduğunu və sərvətin ziyadə olduğu evlərdə səadətin yoxa çıxdığını dərk edir. Mən burada sərvəti pisləmirəm. Amma həddindən artıq
olan sərvət üçün can atmaq xoşbəxtlik deyil, yalnız bədbəxtlik gətirir. Konfutsunun bir hekayəsində deyildiyi kimi, mən anladım ki, sərvət vazanın içinə qoyulmuş alma kimidir. Əlini alma ilə birlikdə vazadan çıxara bilməzsən, həmin vazadan o almanı çıxartmaq üçün, ya almanı, əlini çıxartmaq üçün, ya almanı ora qoymalısan, ya da, bilmirəm, vazanı sındırmalısan. Bu o deməkdir ki, səadətlə sərvətin bir araya gəlməsi mümkün deyil. Anladım ki, məhəbbət ədalətdən üstündür. Anladım ki, ürəyin tərəzisi pozulmadan əlin tərəzisi pozulmaz. Anladım ki, bizim ömür dediyimiz şey, yəni yeganə və əsl sərvətimiz yalnız zamandan ibarətdir. Anladım ki, bu həyatda ölüm var. Anladım ki, bu həyat Allahın tamaşa etdiyi bir səhnədir. Bu səhnənin teatr səhnəsindən fərqi budur ki, burada rollarımızı biz özümüz seçirik. Burada rollar belə paylaşdırılmır. Özümüz özümüzü yaradırıq. Anladım ki, insan həyatını tamamən özü planlayaraq qurur. Hətta özünü taleyin ixtiyarında qoymağı da özü planlayır. Anladım ki, cəmiyyət ən çox doğrudan, həqiqətdən nifrət edir. Anladım ki, iddiası olmayan bir adamın heç bir dəyəri yoxdur. İnsanın, insanlığın iddiası nədir, nə olmalıdır? Özünü və başqalarını xoşbəxt etmək. Anladım ki, xoşbəxt həyat nə ayrılıqda, nə də görüşdədir. Xoşbəxtlik yolun sonunda əldə edilən bir şey də deyil. Xoşbəxtlik yolun özüdür, yolu getməkdir. Xoşbəxtlik üzərinə bir məsuliyyət almaqdır. Onu sonuna qədər daşımaqdır. Xoşbəxtlik özünə doğru dürüst həyat yoldaşı seçməkdir, ev qurmaqdır. Xoşbəxtlik bir sənət sahibi olmaqdır. O sənəti başqalarına öyrətməkdir. Xoşbəxtlik yorulub sonra dincəlməkdir. Xoşbəxtlik susuz qalıb sonra su tapıb içməkdir. Paxıl insanın xoşbəxt olması mümkün deyil. Çünki xoşbəxtlik fəzilətlə, hikmətlə əldə edilən bir nimətdir. Xoşbəxtlik fəzilətli olmağın mükafatı da deyil. Fəzilətli olmağın özü xoşbəxtlikdir. Sözü mən deməmişəm, Spinoza deyim. Xoşbəxtlik hiss edildiyindən daha çox yaşamaq tərzidir. Tale, qismət olmaqdan daha çox qazanılaraq ələ gətirilən bir şeydir. Bir çox halda isə nə isə ələ gətirmək deyil, əksinə nədənsə imtina etməklə hasilə gəlir. Deyirlər bir padişah əyan əşrəfi başına yığaraq onlara deyir, mən xoşbəxt olmaq üçün padişah oldum, amma əksinə oldum. Daha çox istirab çəkirəm. Siz mənə bir məsləhət verin. Mən nə edim? Necə edim ki, özümü xoşbəxt hiss edeyim? Çox bilmiş adamlardan biri ona belə bir məsləhət verir. Deyir ki, şahım, siz bir xoşbəxt adam tapın və onun köynəyini alıb geyinin. Bu sizi xoşbəxt edir. Padişah ölkənin dörd bir yanına adamlar göndərir. Gedin, bir xoşbəxt adam tapın, onun köynəyini mənə gətirin. Bu axtarışa gedən adamlar aylar sonrası əli boş halda geri dönürkən, qantar içində şən mahnılar oxuyaraq cüt sürən bir kişiyə rast gəlirlər. Yaxınlaşıb ondan soruşurlar ki, a kişi, sən de görək xoşbəxtsənmi? Kişi deyir ki, hə, nə var ki? Budur, cüt sürürəm, yer əkirəm. Bilirəm ki, çörəyimiz olacaq. Mənə daha nə lazımdır ki? Adamlar deyirlər, sən köynəyini bizə verə bilərsənmi? Adam deyir ki, mənim köynəyim yoxdur. Bu qədər dostlar, kanala abunə olmağı unutmayın. Əgər xoşunuza gəldisə söhbət sizdən nə gedər ki? Sağ olun.